Salam hörmətli müştərilər, hər vaxtınız xeyir olsun. Yeni bir həyət evi çəkib sizə təqdim edirik. Həyət evi deyəndə həyət demək olar ki, yoxdur. Balaca, çox balaca. Qarşısında yer var. Burda laminat xarab olub. Bax bu gördüyünüz yer xarab olub və sahibi laminatı alıb yığıb bura. Lazımdır bu laminatı dəyişmək. Evin içində mətbəx mebeli qalır. Mətbəx mebeli qəşəngdir, təmiz səliqəlidir. Gaz aspirator təbii ki qalır. Giriş qapısı buradır. İsitmə sistemi kombidir. Evdə uzun müddət yaşayış yoxdur. Burada da bu balaca yer var. Heç buna həyət edəməy olmaz, paltar qurutmaq üçündür. Qiymət çox yaxşı qiymətdir. Sənəd də kapsadır. Amma təxminən bir 4-5 min manat pul xərçətmək lazımdır ki, tam hazır formada, tam sərgəli formada ev olsun. Burda balaza bir dənə yataq otağı var. Evin e, deməli nəm olan yerləri var, qeyd etdim biləsiz. Tavanda bəzi yerlərdə deməli dam örtükləri dəyişilməlidir. Burda bir yataq otağı var. Evdə qalır mətbəx mebeli, kombi, hamam tualet aksesuarları və e, deməli kondisioner var, 2 ədəd is də qalır çıxarılmır. Burda yerləşir hamam otağı. Yeri yaxşıdır. Xırdalanda Heydər Parkının aşağı hissəsində yerləşir. 1 nömrəli məktəbə yaxın ərazidə. Burda da qonaq otağı var. Mən bütün e, hər şeyi çəkib videoda qeyd edirəm ki, müştərilər görsün. Bax, burda qonaq otağında tavanı görürsüz. Tavanda dam örtüklərində yağış yağanda su buraxan yerlər olub. Məcburiyyət ki, onu dəyişsinlər ə, baxbu işləri görmək lazımdır. Qiymət 37.500 manatdır. Qiymət əgər bu tam təmirli olsaydı 45-46 manata satmaq olardı. Bəzi işlər görülməlidir, ona görə qiymət 37.500 manat təyin edilib, amma endirimlə nəzərdə tutulub. Ətraflı məlumat əldə etmək istəsəniz kanalımıza abunə olun. Qeyd etdim ki, bu evin üstündə 99 illik deməli istifadə üçün, e, maşın saxlamaq üçün qaraj da verilə bilər. Düz elə binanın qarşısında yerləşir bu həyət evi və binanın qarşısında da garajı var. O da verilə bilər. Və 077 366 00 66 nömrəsi ilə əlaqə saxlayın. Bu günə bu qədər, sağ olun.